daş qəbrilər duymaz. Deyib ki, leysəl mümin, əlləzi yeşbə'u və cəruhu cə'i ilə cəmbi. Yanında qonşusu ac olan, tox olan mümin ola bilməz. Mümin deyil. Və deyib ki, müsəlmanın qardaşıdır. Ona zülm etməz, onu köməksiz qoymaz. Kim qardaşının ehtiyacını ödəyərsə, Allah Teala onun ehtiyacını ödəyər. Ona görə tox olan acı tərk eləməməlidir. Əmin-amanlıqda olan, qorxu halında olanı sahipsiz bırakmamalıdır. Sıxıntını aradan qaldıra bilən, kənara çəkməməlidir özünü. Çünki belə etsə qəlbini sərtliyə ərz edir, cəmiyyəti parçalayır, nəfsini Allah Teala'nın sorğu sualına məruz qoyur və şəriət bizdən sadəcə eşidib, danışıb təsirlənmək istəmir. Əksinə, əməl istəyir ki, kömək edəsən. Deyir ki, sallallahu aleyhi və səlləm, ey Adəm övladı, sən öz artıq malından xərcləməyin sənin üçün xeyirdir və əgər tutub saxlasan, sıxsan, bu sənin üçün şərdir. Sənə baxılması vacib olan insanlardan başla və yuxarı əl, aşağı əldən daha xeyirlidir. Ona görə də artıq malınızdan xərcləyin Allah üçün, qəbləriniz dirilsin deyə, möhtacların ehtiyacı aradan qalxsın deyə, cəmiyyətdə birlik olsun deyə, kin, ədavət, parçalanma aradan qalxsın deyə, sınmış qəblər sevinsin deyə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm dua edərdi daima, səhər axşam, deyərdi ki, Allahumma inni əsəlükəl əfvə və ləfiyyə. Allahım səndən bağışlanma və salamatlıq, sağlamlıq istəyirəm. Fi dini və dünyaya və əhli və məli. Dinim üçün, bax birinci dinim üçün dedi. Sonra dedi dünyam üçün, sonra ailəm üçün, sonra malım üçün. Sonra dedi ki, Allahumma astur urati və əmin rəvati. Allahım, eyiblərimi ört, qorxduğumdan mənə əmin-amanlıq ver. Rəbbindən əmin-amanlıq istədi. Necə ki, sağlamlıq istəyirdi. Ona görə də qorxu içərisində olan həyatın düzəni olmaz. Aclıq içərisində olan həyatın sabitliyi olmaz. Bu duanı çoxaldın, öyrədin övladlarınıza, ailənizə. Allah'tan isteyin ki vətəninizi, Müslümanların vətənlərini əmin-amanlıq etsin, rifah etsin, ruzisini, xeyrini, bərəkətini bol etsin. Allah'ın neymətlərinə şükür edin, o neymətlər aradan qaldırılmamışdan əvvəl. Şükür edin, günlük azüqəyə görə, o azüqə yox olmamışdan qabaq, azları yedirdin, ehtiyac sahiblərinin əlindən tutun və bilin ki, neymət şükürlə qorunar, itayətlə, ibadətlə davamiyyətdə olar, asili və qəflətlə aradan yox olar. Allah'ım, İslamı və Müslümanları izzətli et. Harada zəif Müslümanlar varsa onlara kömək olun. Az Müslümanları doydur. Onları qorxularını əmin-amanlığa çevir. Eyiblərini ört. Allah'ım onları fitnələrdən, zəlzələlərdən, müsibət və bəlalardan qorur. Allah'ım bizə şükür etməyi müvəffəq et. Bizə gözəl ibadət etməyi, bəndələrinin haqlarını verməyini müvəffəq et bizi ona. Allah'ım ölkəmizi, digər Müslüman ölkələrini xətadan, bəladan qorur. Ölkəmizi, digər Müslüman ölkələrini firavanlıq et, əmin-amanlıq, təhlükəsizlik et. Allah'ım ölkə başımızı qorur. Onu müvəffəq et. Allah'ın sevdiği, razı qaldığı hər bir işə, onu xeyirli işlərə, təqvalı işlərə yönəlt. Allah'ım onu sözündə, əməlində sabit et, doğruya yönəlt. Ona verdiğin bu məsuliyyətdə ona dəstək ol, kömək ol onunla, ölkəni, bəndələri islah et. Allah'ım onu xeyrin asarları et, şərin qaplarını bağlayanlardan et. Sənin dininin, kəlmənin yüksəlməsinə kömək edənlərdən et. Ədaləti bərpa et, zülmü aradan qaldır, onu rəiyyəti üçün rəhmət et, səbəb et ölkənin əmin-amanlığına, bəndələrin islahına, ətrafında ona xeyirdə dəstək olan, ona nəsiyyət edən, ona kömək edən, unutduqda xatırladan insanları cəm et. Şər, məkirli xain insanları onun ətrafından uzaq et. Bizi eşidib faydalardan et.